Mən heç ölkəmizdə bu qədər məktəbin, bu qədər müəllimin olduğunu açıq bilməzdim. Sən demə, bizim ölkəmizdə 4432 orta ümumi təhsil məktəbi var ki, orada işte müəllimlərimizin sayı da 150 mini keçir. Və 1,6 milyon şagird var ölkədə. Bu məlumat mənim üçün də yeni oldu. Amma istəyirəm ki, hər kəs bu məlumatdan yararlansın. Deməli, həmin müəllimlərdən imtihan verən, yəni sertifikasiya imtihanı verən müəllimlərdən 51 baldan yuxarı toplayanların əmək haqqısı 35% qalxacaq. Yəni ciddi bir rəqəmdir, yaxşı bir rəqəmdir. 700-800 manat alan təxminən 200-300 manata yaxında əlavə alacaqdır. 51 bal toplayanlar 30 baldan 50 bala qədər toplayan müəllimlərin maaşları isə 10% əmək atacaqdır. İmtihan nəticələrinə görə bu günə qədər 17 mindən çox müəllim müəllimin əmək haqqına 35% əlavə olunub və bu da əslində ekspert deyir ki, yaxşı bir nəticədir. Amma məncə 150 min sertifikasiyadan keçən imtihandan keçib, əgər müəllimlərin hamısı keçibsə, bunun cəmi 17 mini 51 baldan yuxarı toplayıbsa, bu rüsva edici bir rəqəmdir. Əslində bu rəqəm elə də ciddi bir rəqəm deyil. Yəni 17 min 10% deməkdir. Yəni ümumilikdə ölkə əhalisinin, ölkədə işləyən müəllimlərin cəmi 10-12%, 13% dostlar 50 plus 1-i toplaya biliblər. Yerdə qalan hamısı 50-30 arası toplayıblər və bir çoxu da kəsiriblər. Məsələn, ekspert deyir ki, hətta biz baxırıq ki, sertifikasiyadan keçən və əmək haqqı 1000 manatdan yuxarı olan kifayət qədər müəllim var ki, bunlardan da bu riyaziyyat və xarici dil müəllimləri olub. Onların sertifikasiyadan müvafiq olaraq 30 balda, 50 balda toplayanları 10% artımını alacaqlar. 51 baldan yuxarı toplayanlar isə 35%-lik artım alacaqlar. Sertifikasiya hər il yay aylarında keçiriləcək. Verilərini itirəcəklər. Kamran Əsədov əlavə edib ki, imtihanlardan kəsilənlərin öz işlərindən kənarlaşdırılması kifayət qədər yaxşı bir haldır. Çünki öz ixtisası ilə bağlı minimum biliklərə malik olmayan şəxs qarşısındakına heç bir şeyi öyrədə bilməz. Bəli, sertifikasiyadan keçməyən müəllimlər dərhal işdən uzaqlaşdırılmalıdır. Mən bir şey deyim, bununla bağlı deməli mən biləsivardan 2 gün bundan qabaq bir axsaqqal zəng eləmişdi. Öz iradını bildirirdi ki, bəs Vüqar bəy, əslində baxsan, bu, görünən budur ki, bu həmin axsaqqalın qohumu sertifikasiya imtihanından keçməmişdi ki, məni canlı yayıma qoş, mən tənqid eləyəcəm, mən sözümü deyəcəm. Dedim ki, nə məsələ? Dedi ki, bəs müəllim uşaqdır, niyə müəllimi imtihandan keçirsinlər? Bu 20 ildir, 30 ildir müəllimə işləyir, indi gəlib imtihandan keçməyibdir deyən müəllimləri rüsva eləyirlər, işdən uzaqlaşdırırlar. Əslində mən kişi ilə danışanda kişiyə də izah elədim ki, axsaqqal, istəyirsən 50 il işləsin, istəyirsən 60 il işləsin. Sertifikasiyadan keçməyən müəllimlərin hamısı işdən birmənalı şəkildə uzaqlaşdırılmalıdır, çünki savadsızdırlar. Bu bir. İkinci, savadı olan müəllim də öz haqqını almalıdır. Yəni onun əmək haqqısı 1000 manatdırsa, 35% üstünə gələndə 1350 manat bu adam əmək haqqı almalıdır. Çünki adam savadlıdır və uşağı öyrədir. Qır da qeyri-adi bir şey yoxdur. Kişi ilə bizim aramızda belə bir mübahisə yarandı. Mən hesab edirəm ki, bu məsələ əgər ədalətli bu imtihanlar keçirilərsə, imtihandan keçməyən müəllimlər uzaqlaşdırılarsa, bu kifayət qədər effekt verə bilər.